Ancaq sevgi barədə mənim düşüncələrim, daha şeirlərim daha yaxşı alınır. Allah heç kəsi, kimsən, yəni bu bəşəri, bütün insanları, qəlbindəki sevgini, Allaha olan, insanlara olan sevgini götürməsin. Mən hərdən belə bir güllər var qarşımızda. Bax, sizin bu oturuşunuz var, bax, bu gül çiçəklər. Bunlar özü yazılmamış poeziyadır, şeirdir. İnanın, həqiqətən. Hindistanlılar deyir ki, bu dünyada iki gözəl varlıq var. Bir qadın, bir də musiqi. Mən hərdən bir belə bir şey yazmışdımsa deyə, Allah insanları sevib güllər yaratdı. Gülləri sevməsən məni. Buna görə də mən şeirlərimin əksəriyyəti təbii ki, vətən haqqında var, dünya haqqında var. Hərdən Məmməd Araz stilində keçib bu dünya kefləri tərsinə gedir. Namərdlər, mərdlərin başına. Belə bir şeirlərim var, ancaq mənimki ancaq sevgi şeirləri deyil. Mən elə gəlir ki, bəyənilmir. Çağdaş dünyamızda bu qədər müharibələrin çox olduğu bir vaxtda insanların qəlbində sizcə sevgi azlığı hiss olunurmu? Sizcə səbəb odurmu? İnsanlarda sevgi çatışmazlığı var. Həqiqətən çox çətin sualdır. Bilirsiniz, hələ bu sevginin ölməyidir də. Yəni sevgi təkcə bir insanın digər insana sevgisi deyil, eyni zamanda torpağa, yurda, insana, ümumiyyətlə bəşəriyyətə, insanlığa sevgidən söhbət gedir. Yəni qəlbində ümumiyyətlə adi bir həşərata, bir bitkiyə sevgisi olan insan nə qədər olmaya var, qəlbində o sevgi var. Yəni bu sevgi çatışmazlığı ola bilərmi bu müharibələrin belə çoxluğunun səbəbi? Elə ona görə də bu müharibələrdə insanlığa sevgi azalıb müəllimə, çox azalıb. Əslində insanın sevgi azaldığı üçün burada bir görünməyən bir şey var. Bax, Nəsiminin dərisini soydular da. O deyirdi ki, mənə bax, Allaha inan ki, mənə kim varlığı yarada bilirsən Allah. Onu deyirlər ki, Allahsızsın. Əslində o həqiqəti deyirdi. Bax, bu günləri bu telefonu, bu televizyonu, raketləri kim hazır? İnsan hazır. Bəs insanı kim hazır? Allah. Deməli, Allah öz varlığını sübut etmək üçün bəşəri göndərib də. Bəs bunu birinci növbədə mən şəxsən bunu tam məsuliyyətli deyirəm. İnsanın təbəssümlə insana cavab vermək Allaha birinci ibadətdir. Çünki Allah Teala insanın özünün varlığını sübut etmək üçün yer üzünə göndərib. Bəs bunu sevmirsənsə, sən nə qədər ruzi qazana bilərsən, sən nə cür insan ola bilərsən? Bax, ona görə də bu müharibələr, çünki insanın insana sevgisi olmadığı üçün, bax, hər şey var, hamımız narazı yox. Sevgi yoxdur, sevgi insanın insana siz demişkən, dağa, daşa, nə bilim, var sevgi, amma başqa cür. Xosrov və Şirin, Fərhad və Şirin var da, Şirin bir gün Xosrovdan soruşur ki, bu dünya sənin olsaydı neyini yerdin? Deyir ki, bu dünyanı sənə bəxş eləyərdim, sevgiyə bax. Fərhaddan soruşur, deyir ki, bu dünyadan təkcə səni seçərdim. Bax, sevginin ayrılığı budur. İndi sevgi var, amma dünya malını sevgidir. İnsana sevgi azdır, qəlbə sevgi azdır. Amma nə yaxşı ki, var az. Victor Hugo deyir ki, əgər dünyada bir nəfər də sevən tapılmasaydı, günəş sönərdi. Nə vaxtsa sizin haqqınızda bir kitab yazılsa, o kitabın adı siz necə görürsünüz? Nə olsa daha yaxşı olardı? Nə yaxşı olardı? Baxın, siz dediniz, atanıza kitab yazmışsınız atanız haqqında. Bəs sizin haqqınızda bir kitab yazılsa, onun adı nə olsa daha yaxşı olardı? Siz o kitab... Nə qoyardım? Bəli. Vallahi o çox çətin sualdır. Bu, çünki o kitabın içində nə var bilmək lazım. Mənə elə gəlir ki, sevgidən yazsaydım və yaxud da baxırdı o kitabın içərisində nə var, ona uyğun oradan, mən hərdən material hazırında qəzetdə, oradan bir söz tutub başını qoyuram. O çətin sualdır, mən ona cavab verməyi bilmirəm. Vallahi birinci sualımıza cavab verə bilmirəm. Çünki o kitab yazılandan sonra o içindən gələn hansı o kulminasiya nöqtəsi var, söz var,
onu götürüb bura qoymaq lazımdır. Çox təşəkkür eləyirəm. İnşallah yaşayarıq, görərik. Allah qismət. Sizə də uzun ömürlər, bol yaradıcılıq, uğurlar arzulayırıq. İnşallah hələ bundan sonra da yazın, yaradın. Gözləyirik sizdən yaradıcılıq, uğurların. Verilişimizin sonuna yaxınlaşırıq. Son olaraq belə bir sual verim sizə. Kitab dedik, kitaba nə ad qoyaq dedik. Yaddaşlarda necə yazılmaq istəyirsiniz? Baxın, deyək ki, sizdən yazı yazdılar. Hansı özəlliyinizi, hansı xüsusiyyətinizi önə çəksinlər sizdən yazı yazanda? Sizi necə tanısınlar? Necə tanısınlar? Bu da ağır sual deməli. Vallahi insan bilirsən, üzrsən, bilirsiniz, insan ən çətin şey insan özünü dərk eləməkdir. Məsələn, birindən soruşursan, ham haqqında nəsə fikir deyə bilər. Və birdən ona qayıdıb sual verirsən ki, bəs sən özün necə adamsan? Ani olaraq duruxur. Bax, bu eyni əmin sualdır. Məsələn, mən istərdim ki, mənim yazılarımda, kitabımda daha doğrusu, İbrahim Qurbətoğlu geçsin. Yəni imzam Allah qismət eləsə. Və bir də mən bütün mövzulara toxunardım. Bütün mövzulara. Amma bugünkü gündə bir sevgi, bir də vətən mövzusuna daha çox yer verərdim. Çünki bizim bu dəqiqə vətənimizin sözə, mənəvi necə deyirlər, dayağa böyük ehtiyacı var. Bax, bir şey də deyim, yəni sevgidən söhbət getdi. Məsələn, böyük filosoflar var da, onların, inanın, mən məsələn, kimi demişdi ki, Dostoyevski, dünyanı gözəllik xilas edir. Çox böyük səhv edir o. Çox böyük səhv, tam məsuliyyətimlə deyirəm. Dünyanı, müəllimə, sevgi xilas edəcək. Gözəllik yox. Gözəllik olaraq sevgi yoxdur. Kimə lazımdır? Bax, bu günləri bizim minlərlə şəhidlərimiz var, elədirmi? 10 minlərlə qazilərimiz var. Bunları gözəl, bu vətəni xilas edən onların sevgisi olub vətənə. Sevgi xilas edir dünyanı. O böyük səhvdir. Bir də deyirlər ki, vətən səngərdən başlayır. Bu da səhv fikirdir. Vətən səngərdən başlamır, əzizim. Vətən əskərdən başlayır. Əgər səngərdə əskər yoxdursa, o xəndəkdir. Səngər deyil, sərhəd deyil. Ona görə də vətən əskərdən başlayır, dünyanı da sevgi xilas edir. Bəli, insanlığa sevgi. Təşəkkür edirəm. Çox örnək olacaq sözlər səsləndirdiniz verilişimizdə. Buna görə ayrıca təşəkkür edirik. Mən də sizə təşəkkür edirəm. Sizə yaradıcılıq uğurlar arzulayıram. Həqiqətən də bu günlər buradakı aura, elə sizin üzrəki təbəssüm, elə Allaha ibadət. Sizin üzrəki təbəssüm özü mənim o fikir düşüncələrimi biraz da rəvac verdi. Televiziya mənim üçün çox doğmadır. Sizə uğurlar arzulayıram. Kvalitetli. Can sağlığı birinci növbədə uğurlar və sevgi. Çox sağ olun, təşəkkür edirəm bir daha verilişimizə qonaq olduğunuza görə. Belə dəyərli izləyicilər, daha bir verilişimizin sonuna gəldik. Xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Yazıçılar Birliyinin və Azərbaycan Jurnalistlər Birliyinin üzvü, Dahi qəzetinin baş redaktoru İbrahim Qurbətoğlu Ağçaylı idi. Növbəti buraxılışlarda görüşmək ümidi ilə hələlik.